2017-ci ildə Cənubi Afrika Respublikasının Cape Town şəhəri çox böyük təhlükə ilə üzləşdi. Dünyada ilk dəfə olaraq bir şəhər tamamilə susuzlaşma vəziyyətinə gəldi. 2018-ci ilin yanvarında Cape Town rəsmiləri şəhərdə cəmi 3 aylıq su ehtiyatının qaldığını və aprelin müvafiq günündə suyun tamamilə kəsiləcəyini açıqladılar. Həmin tarixi Zero Day, yəni sıfırıncı gün adlandıraraq gözlənilən fəlakət barədə həyəcan təbili çaldılar. Həmin gün şəhər bələdiyyəsi bütün kranları bağlayacağını bildirdi və şəhərin 4 milyon sakinini ehtiyacları olan miqdarı su yoxlama məntəqələrindən götürməli olacaqları barədə məlumatlandırdı. Yoxlama məntəqələrinə silahlı polislər təyin olundu. Onlar adam başına minimum həddə rasionun götürülməsinə ciddi nəzarət etməli idilər. Cape Townlular üçün bu əsl su apokalipsisi idi. Gəlin bu vəziyyətin necə yaranmasına baxaq. Car səhra landşaftında yerləşdiyindən ölkənin su ilə təminatında ciddi problemlərin olması təbiidir. Atlantik və Hind okeanlarının kəsişməsində yerləşsə də, duzsuzlaşdırma zavodları burada ümumiyyətlə yoxdur. Ölkədə müasir üsullarla tikilən 6 su bəndi yalnız qış aylarında yağan yağışın hesabına təmin olunur. Bəndlər çoxsaylı kanallar vasitəsilə həm bir-birinə, həm də carın şəhərlərinə bağlıdır. Cape Town şəhərinin də bütün su təminatı bu bəndlərdən asılıdır. İlk baxışda su təhlükəsizliyi sisteminin yaxşı qurulduğunu görürük. Lakin çox önəmli məsələ var. Mütləq tez-tez yağış yağmalıdır. Əks halda bəndlərin ehtiyatı tezliklə buxarlanaraq azalacaq. 2017-ci ildə yaranan problem məhz bundan qaynaqlanıb. Belə ki, 2015-ci ildən başlayaraq ölkədə 3 illik quraqlıq bəndlərin ehtiyatlarının tükənməsinə gətirdi. Bir yandan isə bu müddətdə əhalinin sayı sürətlə artırdı. Hökumət çöldə suyun istifadəsini tamamilə qadağan etdi. Qərara əsasən, adam başına gündə 50 litr su istifadə oluna bilərdi. Müqayisə üçün deyim ki, Amerika Birləşmiş Ştatlarında adam başına düşən suyun miqdarı 310 litrdir. Yəni carlılar Amerikalılardan 6 dəfə az su istifadə etmək imkanına malik idilər. Lakin şəhər apokalipsisin kandarından dönməyi bacardı. Yaxşı, bəs Cape Town buna necə nail oldu? Bütün bu məhdudiyyətlər 2018-ci il boyu qüvvədə oldu və öz müsbət effektini göstərdi. Lakin şəhər üçün dönüş nöqtəsi 3 illik quraqlıqdan sonra yağışın yağması idi. Bir neçə gün davam edən yağıntı sürətlə bəndləri suyla doldurdu. Beləcə bütün məhdudiyyətlər qaldırıldı və şəhər suyun normal istifadəsinə qayıtdı. Ancaq təhlükənin soğuşduğunu demək olmaz. Əsasən də ona görə ki, qlobal istiləşmə ilə biz indi daha çox təhlükənin üzərinə gedirik. Bu hadisə car üçün əsl sınaq oldu. Hökumət artıq infrastrukturun təkmilləşdirilməsi və alternativ yollar üçün böyük maliyyə ayırmağa başlayıb. Cape Town artıq su idarəçiliyində göstərdiyi səylərə görə beynəlxalq səviyyədə tanınıb. İmtahan Afrikalılar üçün keçirilsə də dərsi hamı öyrənməlidir. Cape Town'un 2017-ci ildə üzləşdiyi hadisə dünyanı gözləyən su apokalipsisinə pəncərədən baxışı idi. Lakin fəlakətin qapısından daxil olmağımız elə də uzaq görünmür. Prosesi daha da sürətləndirən isə israf etdiyimiz hər damla sudur. Carın da timsalında gördüyümüz kimi böhranın qarşısını almaq üçün ən ilkin və mümkün yol qənaətdir. Gəlin hər gün suyu yalnız lazımi miqdarda istifadə edək. Əks halda tezliklə bizə lazım olan miqdar belə mövcud olmayacaq.